Azərbaycanda koronavirusa yoluxma ilə bağlı rəqəmləri təqdim edirik. Belə ki, Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı yeni məlumata əsasən son sutkada 3551 yoluxma faktı qeydə alınıb. 1196 nəfər müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən 27 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 3968 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 38555 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 18986 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, sosial məsafəni qorumağa və qapalı məkanlarda maska taxmağa çağırır.